Hoş geldiniz dostlar. Bugün ben size tez bir zamanda blog yaratma gayretini göstermek istiyorum ve ilk önce bildirmek istiyorum ki ben artık Homestead ayarlamışam. Host file'ında voyager.local domainini kaydetmişim. Homestead YAML file'ında da voyager.local için müvafik repository kaydetmişim. Hangisi Laravel'da bize uygun olacak. Yeni gayrede blog database yaratmışam. Onun için daha doğrusu ayarlamışım ki otomatik yaratılsın. Vagrant Reload Provision dedikte otomatik ayarlar işe düşür. Bundan önce elbette ki Homestead'de init path'ı yenilemelisiniz. Neyse keçek esas meseleyi blogu necə yaratacağız. İstəyirəm tez, maksimum tez eləyək bunu. Düşünürəm 5 dakika bizə vaxt lazımdır ki blog template'i özümüzə kopyalayaq. Bunun üçün keçik IT-qa qarşın GitHub repozitoriyasına burada blog template'i görə bilərik. Buradan həmin bu blog template'i klon edirik. Copy seçdikdən sonra avtomatik gedək Homestead'ə və git baş yer edək burada. Homestead'də biz Vagrant SSH edirik və bizim virtual terminala daxil oluruq. Virtual serverimizə daxil oluruq terminal vasitəsilə. Əsas vaxtımızda elə belə hallar olacaq. Bu gec qoşulmağı. Buradan keçirik CD kod direktoriyasına və burada artıq git klon edə bilərik. Git klon yazıb GitHub repozitoriyadan kopyaladığımız linki qoyur. Voyager.local kimi istəyirəm klon olunsun. Bəli, artıq klon olundu və indi biz CD Voyager'a keçə bilərik. Burada biz Composer install etməliyik. Və budur artıq Composer install tamamlandı. Bundan sonra biz nə edirik? PHP PHP yox. CP env example'ı biz kopyalamalıyıq env file kimi. Ona görə CPM-dən istifadə edirik. Və ekranda gördüyünüz kimi yığıram. Enter basıram. Və artıq env file yaradıldı. Nano env edib. Bunu ayarlamaq lazımdır. Voyager'ın dokumentasiyasına əsasən biz burada domeni qeyd etməliyik ki, şəkillərlə bağlı heç bir problem olmasın. Aşağıda dbhost biz qeyd edirik. 192.168.10.10 Database bizdə yadınızdadırsa blogdur. Buna Homestead'in ayarlarında qeyd etmişdik. Username Homestead. Password isə secret yazmalıyıq. Düşən başqa burada geridə seçim qalmadı. Ctrl X, Yes və Enter basırıq ki, save olunsun. Ondan sonra bizə qalır PHP artisan key generate demək. Key generasiya olundu. Ümumiyyətlə, indi hal-hazırda yoxlaya bilərik bizim Voyager local nə qaytaracaq bizə? Bizə error verir, çünki cədvəllər hələ quraşdırılmayıb. Ümumiyyətlə, mən readme failini yazmaq üçün burada addımları qeyd eləmişdim. Amma yenə də buradan kopya edirik. Bizə qalır sonuncu addım. PHP artisan Voyager install with dummy eləmək. Enter. Bunu buradan dayandıracağım çünkü bunu exit edib biz virtual maşının serverində eləməliyik çünkü orada symlink'dən istifadə olacaq və o problem yaradacaq. Biz keçirik Voyager'a. Voyager'a gidip share edirik. Və burada artıq həmin əmri işə sala bilərik. Enter'ı bastı.
Ne gözlüyor? Cetveller yaratıldı, seeder'lar işe düştü ve storage folder'ına link yaratıldı. Buna göre dedim ki bunu virtual machine'ın serverinden elemek olmaz. Neyse uzun sözün kısası artık bizde blog hazırdır. Şimdi bir tane update edeceğim. Bu bizim blogdur. Blogda home, bizim esas pencere, about ve kontak bölmesi var. Elbette üzerinde işlemek lazımdı. Değişiklikleri etmek lazımdı. Çünkü kontak bölmesi işlemir. Linkler kayıt olunmayıp adı sadece simple blog durur. Ama bundan alavede ki bizim admin paneli de var. Admin panele dahil olmak için slash admin yazırız. Ve burada admin panele dahil olmak için bu agent dokümantasyasına esasen admin password kayıt ediniz. Bunu değişmeye olarak seçin. Ve admin panele de dahil olduk. Bizim postlar, mesela tüm postlar burada görebiliriz. Düşünürüm bu kadar tez bir zamanda blok hazırlamak için en süratli variant. Elə daxil olub ITV Qarşın blok template repozitoriyasından istifadə etməkdir və bu videoya baxmaqdır. Composer install apardığı vaxtı saymasaq, demək olar ki 5 dəqiqəyə hazır eləmək olur. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun, kanala abunə olmağı unutmayın.